Qarabağ əlili xanlar Kərimov canına qəsd etdi. Əlilin canına qəsd etməyinə səbəb nə idi? Bu barədə keçən buraxışımızda məlumat vermişdik. Mikrorayon ərazisində illərlə istifadəsində olan torpaq sahəsini Qarabağ əlinin əlindən alan qəhrəman üçün sən demə insan həyatından daha qiymətli Allahın mülkü olan torpaq sahəsiymiş. Mahiyyəti bu qəhrəmanın öz dilindən eşidək. 69 saylı dayanacaqdı. Binəqədi rayonunda uran aldım və onu internet vasitəsilə girdim, seçim elədim, gün iştirak elədim. Hər şey yüksək səviyyədə. Çox şəffaf keçdi. Maddi imkanına güvənən qəhrəman Qarabağ əlli xanları Kərimovun torpaq sahəsini hərrajda əlindən almaq səbəbindən Qarabağ əlili intihar etdi. Çəkiliş qrupumuz yas mərasimində olub. Soyuq sardı, bayaq var idi. Əziz dostlar, biz hazırda hüzur yerində yaşayırdıq. Mən istəyirəm bugünkü hüzur haqqında qısaca məlumat verin. Bugün Qarabağ əlili xanlarım yas mərasimindəyik. Hansı ki, biz aylar öncə, yəni bir neçə ay öncə biz burada çəkilişdə olmuşduq. Bizim redaksiyamıza şikayət daxil olmuşdu ki, Qarabağ əlinin ailəsinin çörəyini çıxartdığı, yəni uzun illər onun çörək pulu çıxartdığı yer, ərazi, hansı ki, o istənka kimi fəaliyyət göstərirdi xanlar bəyin işlətməsi ilə. Həmin ərazini bir nəfər çıxaraq, bura mənim yerimdir və mən alıram demişdi. Hansı ki, onun hərəcə çıxarlarkən alınmasından, bu proseslərdən xanlar bəyin heç xəbər də yox idi. Biz bununla bağlı Əlillərə Yardım İctimai Birliyindən Əmlak Komitəsinə idarəsində getdik və orada vəd verildi ki, qısa bir zamanda haqq bərqərar olunacaq. Çox təəssüflər olsun ki, haqq bərqərar olunma əvəzinə canını məhz bu torpaqlarının ötürü yarıcan eləmiş xanlar özünü asaraq intihar etdi. Haqqın bərqərar olunmamasına görə. Allah rəhmət eləsin. Ümidvarıq ki, çox böyük bir külfət ailənin dolanışığı çıxan ərazinin xanların əlindən alınmasına görə onun əsəbləri taranı gətirməyərək özünü intihar edən xanların məsələsinə laqeyd qalınmayacaq adiyyəti qurumlar tərəfindən. Polisdir. Gəlmə tarıxma, eləmə. Skor eləsən. Heç deyil. Bir an bu oyunu da istədim. Oxu da çıxar. Alo. Doktor Əlimdir. Doktor Əlim, sizin rahat edin, Ümit Televiziyasının əməkdaşı Fərdən Ziyanı qızıdır. Kim? Ümit Televiziyasının əməkdaşı, jurnalist Fərdən Ziyanı qızıdır. Eşim, 9-cu mikrorayonda bu İstəyanka kimi fəaliyyət göstərən ərazinin sözü gedən məsələsi ilə bağlı sinəvət eləmişik. Bu qarşı tərəf... Nə var? Hazırda biz həmin ərazidəyik. Siz həmin ərazini deyilənə görə buradan, yəni buranı işlədən xallar müəllimdən xəbərsiz almışsınız. Yox, sizlik nə var deyirəm orada? Biz çəkilişə gəlmişik. Gidin çəkin, nə məni, nə var və məni niyə yox? Sizin adınızı verirlər, siz qanunsuz almışsınız, hədə qorxu gəlmişsiniz. Yox, deyirlər, nə deyirlər, gəlmişsiniz. Siz demişsiniz ki, sizin yuxarı orqanlarda çalışmışsınız. Əziz izləyiciləriniz, mənə gəlir ki, qarşı tərəfin, Oktay müəllimin, bu cür danışığı, məncə bütün hər şeyin, bütün sualların cavabıdır. Bu da Qarabağ əlinin acı talihi, Allah rəhmət eləsin. İnanaq ki, aidiyyatı qurumlar, xüsusilə də əmlak məsələləri dövlət komitəsi heç olmasa Qarabağ əlinin ruhuna hörmətlə yanaşıb, halal torpağını ailəsinə qaytaracaq, qarşı tərəf mövqeyini bildirə bilər, mövzunu diqqətdə saxlayacağıq. Fəridə Nizami qızı, Müqabil Hüseynov, Ümid TV.